Assalamu alaikum aziz yurttaşlar, Şadiyar Bazarbayev kanalımız abunəçiləri, müxlislərimiz. Ertəyin xuda xalasa 2024-cü il 29-cu fevral sənəsində bizəli Şadiyar Bazarbayev qürpamızdakı bərçə yaxşı gündəyi xizmətlərimiz aksiyədə səbəbi 29-cu fevral günü 4 ildən bir gələdi şu münasəbət bilən. Ertəyin həmmə xizmətlərimizə, bərçə xizmət türlərimizə, raddumdan baraj qarış ayı xizmətlərimiz, Mickey Mouse xizmətlərimiz bilən qala versə, təbrik layihamıza təbrikləb barışımız, sahnə bizək atacan anaca yazıla bilən təbrikləb barışımıza, toylara salut xizmətləri, sahnə bizəklərimizə aksiyada. Qala versə, DJ xizmətimiz var, VAM aksiyaya qoyğamız. Ertəyin bu da xalasa, telefonu bağlansanızla nəsib etsə, aksiyada arzaraq edib xizmət qılamız nəsib etsə, xuda xalasa. Əgər özlərimiz, özüm zanit posan, nəsib etsə, atacan, anacan bezəklərimizi xuda xalasa nəsib etsə, gəlişdirib, arzan-arzan edib, aparıb paramız. Sovqalaram, xuda xalasa nəsib etsə, müracaat qıla varasa nəsib etsə, sizləri özləri isə xamiyan bu ap narıqda özləri ilə gəlişib, şu gəlişən halda xizməti izləb olamız nəsib etsə. Yaxşı günlədə Şadiyar Bazarbayev camamız bilən xizməti izlə duruş nəsib etsə. Salamət bunla, toyda da görüşəlim.